Palmali Şirketler Grupunun prezidenti, iş adamı, xeyriyyəçi Mübariz Mənsimov son bir neçə gün ərzində cəmiyyətdə geniş müzakirə olunan saat qalmaqalı və bu qalmaqalda tanınmış iş adamı Fərhad Əhmədovun və onun oğlu Teymur Əhmədovun adlarının qərəzli şəkildə hallandırılması ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir. Yenə bir zümrə dövlət məmuru adını haqq etməyən biriləri iş adamlarına sataşmağa davam edir, onları dövlətlə, prezidentlə üz-üzə qoymağa həyasızcasına cəhdlər göstərirlər. Bununla da öz ciblərini, öz vəhşi instiklərini xalqın, millətin, dövlətin maraqlarından üstün tutan bu məmurlar bütöv bir cəmiyyətdə dövlətə qarşı inamsızlığın əsasını qoyurlar. Bu dəfə sıra Fərhad Əhmədova çatıb. 2-3 gündür gündəmi saat qalmaqalı zəbt edib. Hər şey açıq aydındır. Sənəd var, sübut var. Ad var, soyad var. Bəs onda niyə məsələyə aidiyyatı olmayan adamların adı ortaya atılır? Fərhad Əhmədovu illərdir tanıyıram. Nə o özü, nə də oğlu heç vaxt milyonluq saatlar taxmayıblar. O qədər sərvət içində bir dəfə də olsun görməmişlik, görgüsüzlük etməyiblər. Ümumiyyətlə, iş adamlarının övladları bu tip nanəcib, naxələf və nankör məmur övladlarından xeyli fərqlənir. Məmur övladları hətta dövlət başçısının övladlarından da fərqlənirlər. Dövlət başçısının ailəsi, qızları, xəstəxanaları, uşaq evlərini, məcburi köçkünləri, müharibədə şəhid olan igid əskərlərimizin ailələrini, əlil olmuş zabit və əskərlərimizi ziyarət edir, onların dərdinə şərik çıxır, əllərindən gələn köməyi əsirgəmirlər. Gözləri puldan doymayan məmurların uşaqları isə ölkə-ölkə gəzib kef axtarırlar. Prezidentin oğlu əskər gedir, bunların övladları isə xarici ölkələrdə ölkəmizin adını batırmaqla məşğuldurlar. Nə baş verir? Bunun ən pis, ən təhlükəli tərəfi isə odur ki, kimsə buna görə məsuliyyət daşımır. Xətaları doğru görmək lazımdır ki, yanlışları bir daha təkrar etməyəsən. Çünki hər şeyə görə bir gün o dünyada cavab verəcəksən. Rəbbim kimsən deyə soruşduqda unutmasınlar ki, hər kəs öz əməllərinə görə öz kəndirindən asılacaq. Namuslulara, öz əziyyəti ilə uğur sahibi olanlara ləkə yaxmayın. İş adamlarını qorumaq lazımdır. Onlar dövlətin qoltuğunda oturub xalqın cibinə girmirlər. Onlar xaricdə pul qazanıb, həmin pulları öz ölkəsində dövriyə etdirirlər. Onlar oğru deyil və oğru məmurların nifrətini qazanmalarının ən böyük səbəbi də budur.